məsaləsi naçılıqdır. Düzdür siz Əziz bacıq. Yəni mən, yəni fikirlərim sizlə e, belə üstünsə düşününə görə deyirəm Şəhla xan. Əlbəttə ki, yəni şahidin şəklini tortun üstündə çəkib və sonra da ataya vermək, e, onu kəsmək mənə görə ki, e, düzgün deyil. Burada Vidadibey də bizə qoşuldu Fərzəliyev, Qaqaş e, salamlayıram. Mən də sizi salamlayıram. Ümidbəy, Əminbəy e, Niftəliyev, digər dostlar burada çoxdur. Maşallah Azər Qarayevdir. Telman Əliyev düzür və spikerin məuvini deyir ki, vicdanın dözmürsə, burdan getmən başa düşmürəm. Orada məgər bu qədər dözülməz vəziyyətdir. Telman qardaşım onu Fəzail İbrahimov dedi. Yəni bilirsiniz, vətəndaş əmrəli partiyası. Mən heç bir partiya mənsubiyyətim yoxdur deyə mən rahat bunu ə, izah eləməyə bilirəm. Məni ən çox yandıran guya Astaradan seçilən, guya Astaradan seçilən Yenə mən başqa söz demirəm də, özləri bilirlər nədir. Bir tanınmış millət vəkili var. O orada maşallah Çapayevun atında və Shaşka da yanında idi. Az qalmışdı Vahid müəllimi xosun vayələsindən. Ay, ayıbdır, ayıbdır. Valla bizim o qədər müzakirə olunması məsələlər var, hərbi qulluqçularla bağlı o qədər ə, deməli ə, problemlər qaldırılıb, heç kimin səsi çıxmır. Yaxşı insanları şərləməyə fürsət vaxtı ilə Laçin Babayev yazır. Özləri bilərlər e, dəyərli Laçin bəy, hər deyilən söz yadigardır. Bilirsiniz də o e, tarixdir. O o zamanı gələcək. Və bu günləri mən buradan nə söyləyirəm, hansı hərəkətləri eləyirəm, bu təkcə Üzeyir Cəfərovun adı ilə deyil. Bu təkcə Xural ailəsinin adı ilə deyil. Bu sabah, yəni ümiyyətlə Azərbaycanda söz azadlığı, mətbuat azadlığı, fikir azadlığı, cəmiyyətdə zialı mövqey, bütün bunların bir göstəricisi kimi olacaq. Zəhra bə yazır, Tərtər boyda cinayət üçün bir dəfə toplanışmadılar. Niyə? Çünki onlar təyin olunub və düymələr basılanda danışılır. Zəhra bə, qardaşım, həqiqəti dediyinə görə, yəni bəli, Tərtər bu günlər sübut olunmuş bir cinayətdir. Azərbaycan ordusuna qarşı dəyərli Zövraq qardaşım, dəyərli dostlar, hörmətli həmkarlarım. Azərbaycan ordusuna, silahlı qüvələrə bir sataşma ənənəti həyata keçirdi. Bu da fatlarla, sübutlarla e, həyata keçirildi. Bunu 1-2 nəfər danışdı, sonra da e, tombileri bağladılar. Yəni mikrofonu bağladılar. Doğrudan Tərtər boyunda cinayət üçün Bir dəfə ayrıca ayrıca yoxlayıb elə bir qapalımmı mən deyim, nə bir e, toplançı keçirməli idi Milli Məclis. Xo, Vahid bəy bir dənə normal, vallahi Allahımızın andı olsun, vicdanımızın andı olsun. Mən ona oturdum, baxdım. Heç əvvəl baxmamışdım. Görüm Hayköy düşüb, saratı gözmə dəyməmiş. Oturdum, baxdım. Çox normal bir özü Vahid müəllim kimi, Əhmədov kimi ağsaqqal bir adam gör dövlətə qarşı və yəni də ki, e, xalqına qarşı gedə Neyse, nədim yəni, mən çox təəssüfləndim və xəcalət istisə çəkdim. Özü də sıraya düzəlmişdiləri, mən də əsgərlərlə işləmişəm, zabitlərlə işləmişəm deyə. İnanın ki, ə, sanki o ə, sırada dayanmışdılar. Olmaz, olmaz belə, dəyərli dostlar. O qədər bizim müzakirə ə, deməli ediləsi məsələlərimiz var. Burada Namiq bəy yazır Haciyev Milli Məclis deyil millət dumadı. Du du <laughs> ya yəni yaşamışam elə indi gələndə xəbərləri oxudum. Hörmətli sahibə xanım Qafarova ə, Türkiyə işçi qüvvələr səfərə gedib Ankarada bir görüş olacaq. Ya yəni yaşamışam bir qədər bundan əvvəl də Türkiyə prezidenti Erdoğana görə narahat olanlar yəqin ki canlı efirdə izlədilər. Türkiyədə Aquyu atom elektrik stansiyasının o təməl qoyma mərasimi idi. Rusiyadan Putin qatılmışdı. Ə, Türkiyədən də deməli Erdoğan və orada ə, bir böyük bir ə, tədbir idi. Ə, hiss olunur. Yəni bizim ə, qardaş Türkiyənin prezidentinin ə, yorğunluğu, yəni son vaxtlar qrafikin çox ə, belə ə, o necə deyirlər, yoğun olması, sıx olması. Ona görə də dəyərli dostlar, ə, inşallah düşünürəm ki, hər şey yaxşı olacaq. Asif bəy Səmədov yazdı, təşəkkür edirəm. Seyidnur Ağayev yazdı, çox sağ olun Üzeyir bəy. Vahid bəy hər şeyi olduğu kimi demişdi. Deputatlar öz iç üzlərini, niyyətlərini ortaya qoydular. Milli məclis buraxılmalıdır. Valla Milli Məclisin buraxılıb buraxılmama səlahiyyəti dövlət başçısına məxsusdur, xüsusdur. Mən yenə deyirəm, mən dərin təəssüf hissi keçirdim. Yəni orda birbaşa da mən, yəni özüm də təəccüblənərdim ki, Vahid Əhmədov kimi bir tanınmış bir adam hansısa bir siyasi və ya da ki, digər səfrlərə yol verərdi. Halbuki o Vahid müəllimdir ki, mən indi bilirəm də azdan çoxdan ə, ə, Azərbaycan müstəqillik əldə etdiyindən bu günə qədər Allah təala bizə Allah hamıya ömür versin, hamının kimin kim olduğunu biz bilirik. İndi başlayaqsa ki sən baş nazirin birinci məvini olmusan, sən də aliqahsan. Deməli indi ha düz deyirlər ümiyyətlə İndi varaxı baş nazırın müavinlərinin arasında var. Milyard orada donduruldu, milyon burada donduruldu. Desən Vahid müəllimin milyardda olsaydı inanın ki, inanmıram. Vahid müəllim gəlib Elməzdə oturardı. Vay mənim gəlib başqa işlə məşğul olardı. Ha indi yadıma düşdü. O e, deməli qızım sənə deyirəm gəl insən eşid. Kimisə kimnənsə müqayisə elirlər amma çox uğursuz müqayisə eliyiblər. Dəyərli dostlar, Telman Əliyevər və spikerin məvnidir. Hə, bunu oxudum. Onu oxudum, dəyərli dostlar. Çoxdur. Burda maşallah Allah ə, o əllərinizə qüvvət versin, ə, yazırsız. Yəni çoxdur. Ə, dostlar, ə, hər kəsə təşəkkür edim. Maksimum bayaq dediyim o tort məsələsi, bayraq məsələsinə münasibət bildirin. Yəni gəlin o məsələləri müzakirə edək. İradibə yazır ki, düzdür, bütün sahələr bərbad vəziyyətdədir. Dəyərli dostlar, e, belə e, indi hərənin öz fikri var. Yəni mən hər kəsin fikrinə e, hörmətlə yanaşıram. Əksər sahələrdə, e, dəyərli dostlar, xeyli problemlər var. Artıq bizi 800-ə yaxın izləyici izləyir. Hal-hazırda bəyənmə sayı 335-dir. Çox xahiş edirəm, dəyərli dostlar, e, imkan daxilində bu verlişimizi həm həm dinləyin, həm o bəyənmə düyməsini basın ki, indi bu traşlarda qalıb evə 1 saatdan 2 saatdan sonra gələnlər, sabah və ya həftə növbədən qayıdanlar burada müzakirə olunan bəzi məsələləri bilsinlər və ə, bəzi məsələlərdən halı olsunlar. Burada dostlarımızdan biri bəzən d d işarəsi ilə yazır, ad da yox, soyad da yox. Vahidbəy kimi kişilər məclisdə çox olsaydı dönməzdir. Azov Yəni çalışın bax bu Tahir Nəbiyev kimi ya Azərbaycan e, kiril e, latın əlifbası ilə e, və ya da ki kimsə e, kiril ilə yazır. Hamısını yəni imkan daxilində oxuyuram. Bəzən bizim dostlarımız e, görürsüz ölkə kənarın e, kənarında də ölkə xariciindədir. Ona görə burda mətləb müəllim yazır. Yəni ona görə də yəni imkan daxilində oxuya bilərəm və deyirəm kim yazıb Salam Zeyrbey deputat Vahid müəllim çox düz danışıb, var olsun. Bu xalqın deyir, elin gözü tə, ə, tərəzidir. Vəlidəbə yazılı tort məsələsi kimin başının altından çıxıbsa çox mənasız, məntiqsiz və yol verilməzdir. Həmişə olduğu kimi Vəlidəbə mən sizə təşəkkür eləmək istəyirəm. Elə əvvəlki verilişlərimizdə də indi yaddımda qalanlardan əlbəttə ki, bu tort məsələsinə dəyərli dostlar, bir qədər gəlin diqqətli olaqdı. Yəni mənə elə gəlir ki, yəni bu çünki Şahid axasının Əli gəlmədi, oğlunun şəkli olan tortu bıçaqla kəssin. Onu ağlamaq, hönkürdüyü tutdu, mən də çox pis oldum. Səhvəsiz onsuz da zərbə almış bir valideyn üçün, ana üçün, övlad üçün, yəni bu tamamilə başqadır. İndi son vaxtlar biraz da indi hətta mənim də yəni rast gəldiyim mənzərələr var ki, ee indi uşağın şəkilin tortun üstünə salırsan sonra da bəhbənə not tortu kəsib indi sağ ola uşaq indi hardasa hə biraz belə anlaşılandır ki həcən onu da mən biraz belə ə, doğru qəbul eləmirəm çünki gözünün qabında onu bıçaqlayırsan, doğrayırsan, tikə-tikə paylayırsan, sonra da bəhbəklə yeyirsən, üstündən də çay, kofe, nə bilim su içirsən